Müdafiə Nazirliyi, Ermənistan yeni ateşkəs rejimini kobud surətdə pozdu. Ordumuza dəstək üçün videonu bəyənib fikirlərinizi yazın. Erməni diğaları bu tərz videolara dislike atır. Oktyabrın 26-sında saat 08:00-dan yeni humanitar ateşkəs rejiminin elan olunmasına baxmayaraq Ermənistan Silahlı Qüvvələri növbəti dəfə əldə olunmuş razılaşmanı kobud surətdə pozub. Axaraz xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb.